91-ci ildə qardaşım müharibədə olub. İndiki müharibədə də oğlum olub. Dəvən ötürü qoruyurlar torpağa ki, qoy anamız, valideynimiz dolansın. Onlardan ötürü kimi villa tikənlərdən ötürü qoruyurlar torpağı. Villalar var, geçsinlər, öydə otursunlar, qoy bizə malımızın tərəfini qulanaq da nə ilə. Qırılırıq biz. Mən ət tapmıram, millən ət yemir. Nazirlərin qoyununu gətirib otarırlar. Nazir 10.000 pul alır. Mən 10 qəpik pul almıram. Niyə nazirin qoyunu otur? Qoy kəfcə anası dolansın. Bircə dənəsi gedib torpaq qoruyurmu? Gəlib kreslağa oturub yeyib içib bizi döyüb qırır. Görürüz, bir kətdən 10 dənə şəhid var. Kimdən ötürü gedib canlarını torpaqda qoyublar. Varılar yetsin işte. Mənim özümün qardaşım da veterandı. Atam da veterandı, oğlum da veterandı. Torpağı nə səbəbə qoruyub? Bunlardan ötürü qoruyub ki, 5-6 dənə kəndə əcdaha bıraxıblar. Onlar saxsın gitsin. Ben kadın hala işləmirəm. 60 yaşım var. Nə pensiya vermir, nə mal saxlama, əkin eləmə, biçin eləmə. Bənə ilə dolanaq biz. Harar yararlı torpaqdır. Prokuror bulağı bizim torpaqdır, satıblar. Buranı da satmağa çalışır, cəhamat. Döyür aparır, uşaqlarımızı dillənən kimi döyüb aparır, kepezə doldurur. Qanundur bu. Cəhamat qalmışıq çıxılmaz bir vəziyyətdə. Bilmirsən hara gedəsən, kimə deyəsən dərdini, nə cür eləyəsən. Belə Allahsızlıq olmaz, mən müharibə iştirakçıyam. Vətən, millət qorumağı adı gələndə bizi kimi kasıb küsubə aparırlar müharibəyə. Amma halbuki torpaqdan istifadəyə gələndə tutub basırlar içəri. Haqna haq cərimə yazırlar, döyürlər. Belə ədalət, belə qanun ola. Budur bax rengirimdir, mənim qavırqama zədə salıb. Mən xeyir ola, nəyə görə, mən nə iş tutmuşam, mən nə işə xoram, mən qumarbazam, mən nəfsiyəm, qardaş, mən niyə aparıq döyməlidirlər. Əlavə olaraq bir məni yox, bu hadisə dəfələrlə olursa. Kənd sakinlərinin bir neçəsində, təhmana yox. Hamısı orta da bilərsiniz. Burada nə deyiriksə, Allaha and olsun, hamısı həqiqətdir. Hamısı həqiqətdir, heç bir şey yalan deyil. Birini qohumu bir yerdə işləyir, gedib gələni anar duran deyirlər, sən qohumun işdən çıxarlayır. Biri bir yerdə işləyir, özə nə vəzifəsində işləyir, hardasa xadiməçi, süpürgəçi, axıranı. Bax uşağı, vicdanınız budurmu, ədalətiniz budurmu, qanun. Birini qohumu bir yerdə işləyir, gedib gələni anar duran deyirlər, sən qohumun işdən çıxarlayır. Biri bir yerdə işləyir, özə nə vəzifəsində işləyir, hardasa xadiməçi, süpürgəçi, axıranı. Bax uşağı, vicdanınız budurmu, ədalətiniz budurmu, qanununuz budurmu, havada kim belə zulümlə yaşayacaq? Bizim itirəsə heç nəyimiz qalmıyor. Mənim qardaşım bu vətən uğrunda şəhid olur. Ağroveşkin mənim qardaşım şəhiddir. Mən hədə qorxu gəlməklə nağaracaqlar, mən öldürməklə onun usamımız öləcəkdən əvvəl axı. Bu işin havada kim belə olacaq? Yağlayıram ki, mənim uşağımın nədir günah? Gecə saat 2-də aparıblar, ey müharibəyə. İndi bu torpaqda haqqı yoxdur mənim oğlumun. Yoxdur haqqı oğlumun.